Bu son 2 ay müddətində Təbrizə qeydə alınan 3-cü kimyəvi turşu hücumudur. Ordu 5-in 9-unda Təbrizin Vəhdət xiyabanında baş verən hadisədə 48 yaşlı bir kişi naməlum səbəbdən 2 nəfərin üzünə turşu atıb. Məlumata görə onun özü də etdiyi cinayətin qurbanı olub. Göz nahiyəsindən cüzi xəsarət alan hücumçu ilkin tibbi yardım göstərildikdən sonra əmniyyət qüvvələri tərəfindən saxlanılıb. Hücuma məruz qalan şəxslərdən birinin 30, digərinin isə 25 yaşı olub. Bədəninin 15% yanan 30 yaşlı kişinin sol gözünü itirmə ehtimalı var. O biri şəxsin isə 6% yanğın xəsarəti ilə xəstəxanaya yerləşdirildiyi bildirilir. Hələlik hadisənin təfərrüatı haqqında geniş məlumat yoxdur.